Assalamu alaikum, qadrli yurtdoshlar, ishi ko'rib turgan zaniyamni sotib oldi. Adresimiz Qoraqalpog'iston Respublikasi 4-yil tuman 4-yil shahrining o'zida. Bir yon tarafimiz Milisaxona, asl to'yxona shandirib o'tib kelasizlar. Orientirimiz yana 4-yil paxta zavodining to'g'risida. Paxta zavod to'g'risida. Bir yon tarafimiz esa 4-yil bozordan kelinadi. Yo'llar chap tarafda yana. Yondan kelsanglar. Orientirib aytib o'tganimizdek 4 kun paxta zavodining to'g'risida yana. 2 tas baland zaniya. Ajoyib edi, salondan ekan quloqlar bilan. Yon taraf o'rtadan bo'linib turibdi. O'rtadan emas, bir bo'linib turibdi. Yon tarafini zapchas nishona deb o'zlari ochib o'tiribdi ekanlar. Qaslarda mashina muramur bosilib turibdi. Polkilar ham qoladi. Yan tarafta sklad edip adli nihanet başı kuttur ama yan milleri bir yan muramur üzerinizin biznesmeninize başlasan da bulabı şöyle yine yan tarafta darvaza iki tane darvaza var bir de bir darvaza bir de bir darvaza yine yan girgen yerine Maramur basılı tuttu. Kalıqlara məcayib edib Şengen egen. Azı yukarıqası göz edəmiz. Tiqa müccəllə qurban egərlə bir yerinə. Şengen üçlədə. Qarşısında monolitət quyğana gəlir. Plitə məsəkən monolitət quyğana. Yəni göstərkən 2 dənə darvazan taşqarı, yəni bir an tərəfdən həm içdən kiçikə içdən girsən də olar. Pəski tarzında duşu, tualeti, işən tut binənməsi. Yəni soyuq su, su var. Şəraitləri var bəsində. İkinci dərəcə çıxanımız indi. Rəzəb edib Ülhan Manayiqlə Armatolla taşa 16-lıq 14-lik mən 12-lik Armatolla taşalığım var. Kəttə zaniyə, ürtlüsü var. Yolun boyu bu qanına kim bir də sot kiniyoz palamin doldur duradı. Biləsələ yolun boyu texnikələ ütü qatib atıb dinə əcayib. Adamla gəvzüm, bən tərəfini sultamar gəti adamla gələdə. Üçü zaniyə adına görüb durğa. Narxını telefonda gəpəsəsələgən. Telefonda gəpəsəsələr, narxını gəlib görüb, ekranlarda günlərə bağlanıb, gəlib görüb, gəlişib, asanlığa bolalı. Variantlarla telefonlarla gəpəsəsələr. Etibarlarım sürəxmə, sağ salamət olunlar, ikinci videolarda görüşüncə getkəz yamaqlanıza razı olunlar.